Azərbaycanın legitim ərazilərində erməni silahlı birləşmələri olmamalıdır. İstəyir hansısa Ermənistana bağlı olsun, istəyir yerli qondarma quruma bağlı olsun, fərqi yoxdur. Rusiya sülh məramlarından başqa əlində silah olan istənilən şəxs həmin bölgədə legitim hərbi hədəfdir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə Real Partiyasının icra katibi, iqtisadçı Natiq Cəfərlidir. Natiq bəy, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Natiq bəy, bilirsiniz ki, Azərbaycan ordusu Xocalı İnzibati rayonunun Fəruq kəndini və Daşbaşı yüksəkliyini işğaldan azad edib. Ancaq Rusiya Müdafiə Nazirliyi bunu həzm edə bilməyib, desək doğru olar. Bununla əlaqədar Azərbaycana qarşı bir açıqlama yayıb. Bəli. Azərbaycan ordusunun bu əraziləri nəzarətə götürməsini sülh məramlı kontingentin məsuliyyət zonası hesab edərək qoşunların çıxarılmasını istəyir. Yəni, sizcə Rusiya Müdafiə Nazirliyinin bu əraziləri sülh məramlı kontingentin məsuliyyət zonası hesab etməsi doğrudurmu? Əslində, Rusiya sülh məramlı kontingenti öz üzərinə düşən öhdəlikləri normal yerinə yetirsəydi, bu cür münaqişələr, bu cür incidentlər də yaşanmazdı. O mənada ki, 10 noyabr sazişinə görə əlində silah olan istənilən erməni silahlı dəstələri Xankəndi və ətrafında Azərbaycan ərazisində olmamalıdırlar. Yeganə legitim silahlı qüvvələr Azərbaycan silahlı qüvvələrindən başqa Rusiyanın sülh məramlı qüvvələri olmalıdır həmin ərazidə. Amma artıq il yarımdan çox zaman keçməsinə baxmayaraq, Rusiya sülh məramları öz üzərinə götürdükləri bu öhdəliyi yerinə yetirməyiblər. Və orada əlində silah olan erməni silahlı birləşmələri var. Bundan başqa Rusiya rəhbərliyi, ordu rəhbərliyi ən azından Xankəndində yerləşən o qondarma qurumun rəhbərləri ilə, onların nümayəndələri ilə onları legitimləşdirmək üçün daim görüşdədirlər, təmasdadırlar. Halbuki Azərbaycan tərəfi dəfələrlə bununla bağlı açıqlamalar verdi ki, həmin Xankəndində yerləşən qondarma qurum heç bir legitim əsasları olmayan bir qurumdur və Rusiya sülh məramlarının, Rusiya tərəfinin, rəsmilərinin onlarla təmasların qurulmasında Azərbaycan qanunlarının və 10 noyabr sazişinin ruhuna ziddir. Amma bütün bunlara baxmayaraq, il yarımdır Rusiya sülh məramlıları orada öz bildikləri kimi həmin bəyanatı yerinə yetirirdilər, öz bildikləri kimi davranırdılar və o qondarma qurumun legitimləşdirilməsinə çalışırdılar. Və ona görə də son hadisələr Azərbaycana tərəf hansısa bir Rusiyadan etirazlardan və yaxud da iradlardan daha çox Rusiyanın özünə iradların daha ciddi şəkildə səsləndirilməsinə səbəb olur. Çünki bu, Azərbaycanın legitim əraziləridir. Və Azərbaycanın legitim ərazilərində erməni silahlı birləşmələri olmamalıdır. İstəyir hansısa Ermənistana bağlı olsun, istəyir yerli qondarma quruma bağlı olsun, fərqi yoxdur. Əlində silah olan Rusiya sülh məramlarından başqa, əlində silah olan istənilən şəxs həmin bölgədə legitim hərbi hədəfdir. Yəni terrorçu hesab olunur. Amma son hadisəni gəldikdə çox qısa olaraq mənə elə gəlir ki, Rusiyanın bir təxribatı var idi orada. Sadəcə Azərbaycan ordusu və Azərbaycanın əskəri həmin təxribatların qarşısını daha səbirlə və daha qətiyyətlə almağa nail oldu. Çünki həmin dövrdə, həmin bölgədə daha doğrusu Rusiya sülh məramları Azərbaycanlılardan yolun təmizlənməsinə yardım istədi. Biz yolu təmizlədikdən sonra və təmizlik işləri bitdikdən sonra anlaşmalardan kənar olaraq həmin bölgələrdən Azərbaycan əskərinin daha uzaq bölgələrə çəkilməsi tələb olundu və Azərbaycan tərəfi də haqlı olaraq həmin bölgələrdən çəkilməyərək Ermənistan tərəfinə də, erməni tərəfinə də daha doğrusu və Rusiya tərəfinə də legitim bir mesaj verdi. Və orada hücuma keçmək istəyən, əks hücuma keçmək istəyən biz olmamışıq. Əksinə, mənə elə gəlir ki, Rusiyanın da iştirakı ilə və yaxud da razılığı ilə qeyri-qanuni erməni hərbi birləşmələri hücuma keçməyə cəhd elədi və Azərbaycan insansız hava uçaqlarından istifadə edərək orada o həmin legitim hədəfləri vuraraq bu məsələnin əlində mühüm rol əldə etdi və mühüm üstünlük qazandı. Natiq bəy, sülh məramlılar Qarabağa yerləşdiriləndən onların mandatı məsələsi həmişə gündəmdə olubdur. Yəni, bugün artıq Rusiya
Azərbaycanla müttəfiqlik münasibətlərinə zərbin deyəcək bir addımlar atır. Bu halda sülhməramlı kontingentin mandatı məsələsi gündəmə gəlib, onların bölgədən çıxarılması mübahisələndirilə bilərmi? Əslində Azərbaycan tərəfinin, biz dəfələrlə də bunu qeyd eləmişik, əsas hədəfi 25-ci ilə qədər Rusiya sülhməramlı qüvvələrinin Xankəndi və ətrafından çıxarılmasıdır. Bu hədəfimizdir. Və bu mandatın uzadılmasına imkan vermək olmaz. Və indiki dünyada da Rusiyanın getdikcə daha çox təcrid olunduğunu və Ukraynada işğalçı siyasət yürütdüyünü də nəzərə alaraq, gələcəkdə həmin bölgədə Azərbaycana qarşı da təxribatların olması ehtimalı var, kifayət qədər də yüksəkdir. Məsələn, bir müddətdən sonra həmin o qondarma qurumu de facto dediyim kimi tanıyıb, onlarla təmaslar qurub, onları de jure də tanıya bilər, necə ki, Dalaner, Elaner kimi qondarma qurumları tanıdı Rusiya və bunun qarşısını almaq üçün təbii ki, orada Rusiya sülhməramlarının yaxın zamanlarda çıxarılması ilə bağlı qərarlar olmalıdır. Amma burada bir önəmli məsələ var, burada tələskənliyə də yol vermək olmaz. Böyle obrazı desək, indi Rus ayısı çox qəzəblidir və zəhərini tökməyə, başqalarının üzərinə getməyə və Ukraynadakı etdiyi həyatsızlığın, işğal faktorundan dünyanın müəyyən qədər nəzər diqqətini yayandırmağa məkanlar, yerlər axtarır və bunlardan biri də Qafqaz ola bilər. Ona görə də Rusiya sülhməramlarının oradan çıxarılması bir hədəf olmalıdır, amma bunun üçün tələskənliyə, emosional yanaşmaya yol vermək də olmaz. O ki, qaldı onların mandatına Azərbaycan tərəfi doğru olaraq 10 noyabr sazişini parlament tərəfindən təsdiqləməyib və bu doğrudur. Və onların orada legitim yerləşdirilməsi məsələsi hələ parlament tərəfindən təsdiqlənməyib. Azərbaycan konstitusiyasına, qanunlarına və bizim hərbi doktrinaya görə xarici ölkənin istənilən silahlı qüvvələri Azərbaycan ərazisində ancaq və ancaq parlamentin razılığı ilə qala bilər. Bu razılıq hələ ki yoxdur və bu doğru strategiyadır, doğru taktikadır daha doğrusu. Və bu parlamentin tərəfindən günün birində Rusiyanın çox zəiflədiyi dönəmdə parlament tərəfindən onların çıxarılması ilə bağlı qətnamə qəbul oluna bilər və nəticə itibarilə də bunun realizə olunması üçün müəyyən addımlar atıla bilər. İndiki durumda Azərbaycan qətiyyətli mövqeyini davam etdirməlidir, bəli, amma həm də ağılla, səbirlə davranmalıdır. Çünki istənilən halda təxribatların olması ehtimalı yüksəkdir. Dediyim kimi, Rusiyanın əsas hədəflərindən biri də dünyanın nəzər diqqətini Ukraynadan müəyyən dərəcədə ayırmaq və tamamilə ipləri qopardığı qərb dövlətləri ilə məhz Qarabağ mövzusunda yenidən təmasların qurulmasına nail olmaq və öz lazımlılığını, vacibliyini, qərblə təmasların bu mövzuda davam etdirilməsinin vacibliyini ileri sürmək üçün müəyyən təxribatlar elə bilər. Ona görə də daha səbirlə, təmkinlə, amma qətiyyətlə bu məsələlərin həllinə baxmaq lazımdır və Rusiya sülhməramlarının Azərbaycan ərazisindən çıxarılması Azərbaycanın dövlətinin əsas strateji hədəflərindən biri olmalıdır. Natiq bəy, Rusiyanın qərblə təmaslarını pozmaq üçün, xüsusən də ATƏT-in Minsk qrupunun üzvləri olan ABŞ və Fransa ilə həmrəyliyini pozmaq üçün biz hansı addımlar atmalıyıq? Bizim indi bu yaxınlarda Avropa Birliyi ilə müqavilənin imzalanması gözlənilir. Bu çox doğru addım olar. Çoxdandır ki, bu müqavilə 18-ci ildən yenidən gündəmə gəlib və nəhayət ki, bu məsələ tamamlanmalıdır. Qərb dövlətləri ilə də kifayət qədər iki tərəfli münasibətlərimiz yaxşıdır, amma bunu daha da inkişaf etdirmək lazımdır. Bu, ümumiyyətlə, ATƏT-in Minsk qrupu formatından imtina etdiyimizi hər iki tərəflə danışmalıyıq. Yəni, həm Amerika Birləşmiş Ştatları, həm Fransa ilə. Həm də bunun üçün indi bir tarixi fürsət də yaranıb. O mənada ki, Rusiya zaten bütün formatlardan qovulur, çıxarılır. Və Amerika ilə də, Fransa ilə də danışmaq lazımdır ki, Minsk qrupu formatı qaldıqca Rusiyanın legitimliyini artırırsınız beynəlxalq siyasətdə. Əgər siz onun Rusiyanın təcrid olunması siyasətini yürüdürsünüzsə, ATƏT-in Minsk qrupunun tamamilə ləğv edilməsi ilə bağlı həm Amerika ilə, həm Fransa ilə iki tərəfli danışıqlar aparmağın vaxtıdır məncə. Çünki iki dövlət, həm sədr olan iki, üç dövlətdən ikisi bu formatın mənasız olduğunu və Rusiyanın oradakı iştirakının onun beynəlxalq münasibətlərdə legitimliyinin artırıldığını göstərməmək istəyirlərsə, bu formatı asanlıqla dağıda bilərlər. Bir tək Amerika çıxsa, o format tamamilə dağılacaq. Yəni, ona görə də Azərbaycan tərəfi hər iki ölkə ilə də təmaslarını gücləndirməlidir. Mən anlayıram, Fransa ilə bağlı daha çətindir. Çünki
Fransa Ermənilərin, yani Ermənistanın daha çox yanında olan ölkələrdən biridir. Amma onu da nəzərə almaq lazımdır ki, Fransa ilə Ermənistanı bir seçki və mənəvi bağ bağlayır. Çünki 500 minə yaxın erməni seçicisi var Fransada və indi seçkilərdir. Macronun növbəti dəfə prezident olub-olmayacağı məlum olacaq. Yaxın zamanlarda seçki keçiriləcək. Yəni orada daha çox mənəvi bağlar var, amma Fransanın ilə Azərbaycan arasında daha çox iqtisadi bağlar var. Azərbaycanın da önəmi artır. Rusiyanın enerji daşıyıcılarından Avropanın getdikcə daha çox asıllığının azaldılmasını istəyirlərsə və bunu görürük ki, istəyirlər, o zaman Azərbaycanın önəmi daha çox artır. Ona görə də Azərbaycan məhz əlində olan bu çox vacib alətdən istifadə edərək Minsk qrupu formatının tamamilə yerlə bir olunmasına, dağıdılmasına, buraxılmasına çalışmalıdır. Əlavə ATƏT çərçivəsində başqa bir qrup qurula bilər. Ora məsələn Türkiyə də daxil ola bilər, Polşa da daxil ola bilər, digər ölkələr də daxil ola bilər ki, sülh müqaviləsinin bağlanması üçün bir işçi qrup yaradıla bilər bu Minsk qrupu köhnə formatın əvəzinə. Bu daha məqbuldur və bu zaten ATƏT-in Minsk qrupunun təklif elədiyi bütün formatlar artıq masada yoxdur. Çünki xatırlayırsınızsa Madrid prinsipləri var idi orada, 5+2 prinsipi var idi, sonra referendum prinsipi var idi. Bunların hamısı artıq Azərbaycan ordusu tərəfindən masadan silinib, necə deyərlər. Nə həmin 5 rayon qalıb, nə həmin 2 rayon qalıb Azərbaycanın nəzarətindədir. Ona görə də bu format buraxılmalıdır. Əvəzinə ATƏT çərçivəsində başqa ölkələrin də iştirakı ilə bir sülh müqaviləsinin hazırlanması masası qurulmalıdır və Rusiyanın da orada yer alması məncə artıq beynəlxalq hüquq çərçivəsində də mümkünsüz ola bilər. Çünki dediyim kimi Rusiya bütün formatlardan kənarlaşdırılır. Hazır ki şəraitdə Azərbaycan diplomatiyasının bu formatı buraxılması üçün yetəri qədər gücü, belə deyək, potensialı var mı? Mənə elə gəlir ki, bizim bilmədiyimiz də belə qapı arxasında, pərdələr arxasında danışıqlar gedir. Ola bilər ki, biz bununla bağlı tam məlumatımız da yoxdur. Yeri gəlmişkən bugün elə Azərbaycan Xarici İşlər Nazirliyinin Almaniya səfəri başlayır. Ola bilər ki, orada bu formatlardan biri kimi, formatın iştirakçılarından biri kimi Almaniyada iştirak eləsin. Yəni, məsələn, Rusiyanın yerinə Almaniyanın olması mümkündür. Yəni, belə bir formatların, danışıqların getdiyi, mənə elə gəlir ki, tam açıqlanmasa da pərdələr arxasında gedir. Amma bu o demək deyil ki, bu çox qısa zamanda həllini tapa bilər. Çünki burada çox önəmli məsələ var. Biz israr etdikcə ki, Türkiyədə həmin formatda olsun, Ermənistan və ermənilər bundan çox çəkincəli davranırlar. Türkiyənin adından belə çəkinirlər. Ona görə də, bax, burada bir ortaq formul tapmalıdır. Yaxşı, Türkiyə olmayacaqsa, ermənilər bundan çox qıcıq olurlarsa, onda da Rusiya da olmasın. Yəni Rusiyasız və Türkiyənin birbaşa iştirakı olmadan belə bir masanın qurulması Azərbaycan tərəfinin maraqlarının orada Almaniya və Britaniya tərəfindən, Polşa tərəfindən təmsil olunması mümkündür. Yeri gəlmişkən Polşa da kifayət qədər Azərbaycanla yaxşı münasibətlərin qurulduğu ölkələrdən biridir. Natiq bəy, Rusiya-Ukrayna arasında gedən müharibə bilirsiniz ki, dünya iqtisadiyyatına ciddi zərbə vurur. Bundan Azərbaycan iqtisadiyyatı nə dərəcədə təsirlənir? Azərbaycanın təsirləri müxtəlif istiqamətlərdədir. Bunun həm birbaşa təsirləri var, dolayı təsirləri var. Birbaşa təsirləri odur ki, Azərbaycan bir neçə ərzaq məhsulu növündə Rusiya və Ukraynadan kifayət qədər asılı idi. Məsələn, taxılda keçən il biz 1 milyon 146 min ton taxıl ithal eləmişik ölkəyə. Bunun 907 min tonu Rusiyadandır. Yəni, çox böyük asıllıq var, az qala 80%-ə yaxın asıllıq var. Bu ciddi problemdir və nəzərə alsaq ki, Rusiyada taxıl ixracatını özü qadağa qoyub, sentyabr ayına qədər Rusiyadan taxıl almaq mümkün deyil. Bəli. Və bu ciddi problem yaradacaq və düşünürəm ki, Azərbaycan artıq alternativ mənbələrin axtarıb tapılmasında daha aktiv davranmalıdır. Alternativ mənbələr kimi Qazaxıstan ola bilər və Hindistan ola bilər və iki ölkə ilə də mən bildiyim qədər ilə danışıqlar gedir. Daha çətin vəziyyət bitki yağı bazarındadır. Bitki yağı bazarı Qarğıdalı və Günəbaxan yağı götürsək, Azərbaycanda da əhalinin kasıb olduğunu, kasıb yaşadığını nəzərə alsaq, bu yağlara çox böyük tələbat var ailə təsərrüfatlarında. 58% dünya bazarının məhz Rusiya ilə Ukrayna təşkil edirdi bitki yağlarının. Və düşünürəm ki, bu ciddi problem yaradacaq həm dünya bazarı üçün, həm regional bazar üçün, həm Azərbaycan üçün və Azərbaycanda qiymətlərin, bitki yağlarının qiymətlərinin zaten artdığını görürük, daha da sürətlə arta bilər.
Bu bir başa təsirlərdir. Dolayı təsirlər də var. Azərbaycanın kənd təsərrüfatı ixracatının 70%-dən yuxarısı Rusiyayadır. 76%-dir səhvlənirəmsə. Və burada problem yaşana bilər. Söhbət ondan getmir ki, Rusiya bazarı bağlanacaq. Xeyr, Rusiya maraqlıdır ki, daha çox Azərbaycandan mal gəlsin, bolluq yaransın. Zaten sanksiyalar altındadır. Amma problem odur ki, Azərbaycan iş adamları rublla qiymət qoya bilmir indiki vəziyyətdə. Rubl çox dalğalıdır. Və üçlü məzənnə sistemi yaranıb Rusiyada. Bir mərkəzi bankın rəsmi məzənnəsi var ki, bununla heç bir dollar almaq mümkün deyil. Bankların alış məzənnəsi var ki, bu da çox çətindir. Banklarda dollar yoxdur. Bir də qara bazar var. Qara bazar çox oynaqdır. Yəni şəhərdən şəhərə hətta fərqlənir. Və Azərbaycan iş adamı, fermeri, məsələn öz pomidoruna rubulla hansı qiymət qoymağını çətinlik çəkir. Çünki bugün satdığı qiymətə sabah topdan satış qiyməti ola bilər. Yəni çox ciddi problemdir bu və mən bəzi iş adamları ilə də görüşdüm, danışdım bununla bağlı və onlar düşünürlər ki, rublda sabitlik, müəyyən sabitlik yaranmasa Azərbaycan məhsullarının Rusiya bazarında satışlarında ciddi axsamalar ola bilər. İkinci də ki, bank köçürmələri dayandırılıb, tamamilə demək olar ki, dayandırılıb. Bəli, çox ciddi problemdir. Ciddi problemdir və Azərbaycan iş adamları satdığı vəsaitin dəyərini bank yolu ilə alınmasında müəyyən çətinliklər yaranacaq. İndi bəzi sxemlər artıq işləməyə başlayır. Qazaxıstan üzərindən, digər ölkələr üzərindən Rusiya ilə ticarət sxemləri işləməyə başlayır. Ola bilər ki, müəyyən həllini tapsın bu məsələ, amma rublun oynaqlığı çox ciddi məsələdir və kifayət qədər problemlidir. Əgər Rusiya bazarında böyük problemlər davam etsə, Azərbaycan kənd təsərrüfatının ixracatına bu ziyan vuracaq. Bu da hökumətin illərdir səhv siyasətinin nəticəsidir ki, bir bazardan bu qədər asılı olmaq olmaz. Azərbaycan başqa bazarlara, alternativ bazarlara çıxış imkanları haqqında çoxdan düşünməli idi və çox şaxəli ixrac modelinə keçməli idi. Təəssüf ki, Rusiyadan asılılığımız kifayət qədər yüksəkdir. Natiq bəy, göründüyü qədər hələ ki bu müharibə davam edir. Bu halda Azərbaycanı qarşıdakı hansı aylardan sonra ərzaq təhlükəsizliyi gözləyir? Rəsmi məlumatlara inansaq, bizim təqribən 250-260 günlük taxıl ehtiyatımız var və təqribən 45-50 günlükdə bitki yağları ehtiyatımız var. O deməkdir ki, aprelin sonu, mayın əvvəli bitki yağları ilə bağlı problemlər ciddiləşə bilər və ilin sonuna yaxın isə taxılla da bağlı, əgər alternativ mənbələr tapılmasa, taxılla da bağlı müəyyən problemlər yaşana bilər. Amma söhbət ondan gedir ki, hətta mənbələrə çıxış əldə etmək mümkün olsa belə, əlavə alternativ ölkələrdən almaq mümkün olsa belə, qiymət çox yüksələcək. Azərbaycan hökuməti indidən anlamalıdır ki, artıq bu qiymət dalğası Azərbaycana idxal olunan inflyasiya xaricdəki qiymət artımının təsiridir. Ona görə də heç olmasa ilin sonuna qədər gömrük rüsumlarını və əlavə dəyər vergisini sıfırlamaq lazımdır ərzaq məhsullarının ölkəyə gətirilməsində. Bu olmasa, təsəvvür edin ki, bəzi elə ərzaq növləri var ki, 15% gömrük rüsumudur, 18% əlavə dəyər vergisidir. Bu, bazara zaten ölkəyə gətirilən qiymətdən 34-35% baha çıxır. Bu, məhz bu gömrük rüsumu və vergisinə görə. Heç olmasa, ilin sonuna qədər, dünyada vəziyyət sabitləşənə qədər bütün ərzaq növlərindən bağlı əlavə dəyər vergisi və gömrük rüsumu ləğv edilməlidir və bununla hökumət qorxmasın ki, büdcənin doldurulması, formalaşmasında çətinlik yaradar. Zaten Azərbaycanın nəzərdə tutduğundan daha çox pul qazanır neftdən bu dəqiqə. Biz 6-10-da, 2-6-10-da 3 milyard gözləyirdik bu il ərzində neftdən. İndi bu ilə ən azı 12-14 milyard dollar arası vəsait daxil olacaq. Neftin qiyməti 110-120 dollar arasıdır, koridorundadır. Yəni, büdcədə problem yaşanarsa, neft fondundan əlavə vəsaitlər götürmək olar. Amma əhali əziyyət çəkəcəksə, bu sosial problemlərə, hətta sosial narazılığa səbəb ola bilər. Natiq bəy, son olaraq bir məsələyə diqqət yetirmənizi istərdim. Bilirsiniz ki, bu Rusiya-Ukrayna arasındakı müharibə ilə əlaqədar Rusiyada yaşayan soydaşlarımız Azərbaycana dönmək istəyirlər və Rusiya-Azərbaycan sərhədində ciddi problem yaşayırlar. Sərhəddə qalıb demək olan insanlarımız acsız vəziyyətdə. Yəni, bununla bağlı hökumətin atdığı addımları necə dəyərləndirsiniz? Bu quru sərhədlər asılmalıdır, yoxsa necə? Əslində, Azərbaycan hökumətinin, Azərbaycan dövlətinin bir ayıbıdır ki, əlində Azərbaycan pasportu olan vətəndaş ölkəyə daxil ola bilmir. Bunu heç nə ilə izah etmək mümkün deyil. Azərbaycan konstitusiyasının birbaşa pozuntusudur və böyük bir ayıbdır. Və minlərlə insan quru sərhəddinin keçmək vasitəsilə Azərbaycana daxil olmaq istəyirsə,
Azərbaycan onları qəbul etməlidir. Bunun başqa yolu yoxdur. Konstitusiya da bunu tələb eləyir, qanunlarımız da bunu tələb eləyir, adi məntiq də bunu tələb eləyir və Azərbaycan dövləti öz vətəndaşına sahib çıxma mədəniyyətini formalaşdırmalıdır. Yəni biz Hollywood filmlərində görürük ki, bir Amerikan vətəndaşını dünyanın harasındasa xilas etmək üçün gəmilər göndərilir, təyyarələr göndərilir, uçaqlar göndərilir və o bir nəfər vətəndaş xilas olunur. Bu elə belə məsələ deyil. Bu Amerikanlara mesajdır ki, siz harda olursunuz olun, dövlət sizin arxanızdadır. İndi Azərbaycan vətəndaşları qapımıza qədər gəliblər, dövlətin qapısını döyürlər, dövlət qapını açmır. Bu böyük bir avırçılıqdır, rüsvayçılıqdır və mənə elə gəlir ki, tezliklə bu məsələ həllini tapmalıdır. Ümumiyyətlə, quru sərhədlərin bağlı olmasının heç bir məntiqi yoxdur. Heç bir məntiqi yoxdur. Mən əvvəllər başa düşürdüm ki, Azalın gəlirlərinin artırılması üçün bu addımlar atılır ki, uçuşlar olsun. Amma Rusiya ilə uçuşlar da yoxdur. Yəni, Azal uçmur, Butal uçmur, ancaq Rusiya təyyarələri uçur Azərbaycana. O da gündə Moskvadan bir reys olur ki, bu oradakı yaşayan soydaşlarımızın ehtiyaclarını ödəmir. Əvvəllər elə günlər olub ki, 11 reys olub Moskvadan. Həm Azalın, həm Rusiya bu sanksiyalardan qabaqlı dövrdə. İndi cəmi bir reys var, maksimum ki, bir dənə də əlavə reys açmaq mümkündür, arada charter yolu ilə açılır. Yəni, bu kifayət deyil və qiymətlər çox bahadır. 800 min manatdır bilet qiymətləri, 3-4 dəfə artıb qiymətlər. Yaxşı, Azərbaycan vətəndaşı öz ayağı ilə qapımıza qədər gəlib. Rusiya tərəfdən açıqlama oldu ki, bizim heç bir ehtirazımız yoxdur, biz buraxırıq bu vətəndaşları, Azərbaycan qəbul eləmir. Bu, böyük rüsvayçılıqdır. Azərbaycan vətəndaşı əlində pasport olan istənilən şəxs maniyyəsiz şəkildə Azərbaycana daxil olmalıdır. Çox sağ olun, Atik Bey, təşəkkür edirəm.